Salam, hər vaxtınız xeyir olsun. Hörmətli tələbələr, bugünkü dərsimizdə mən sizə gəmi gövdə konstruksiyası fənnindən Mittelşpanqotun çəkilməsi deməli cizgisinin tərtibatı ilə sizi tanış edəcəm. Bunu necə tərtib etmək lazımdır? Necə deməli işarələri qoymaq lazımdır? Ondan sizi tanış edəcəm. Öncə bax bu formatdan danışaq. Format bax burada göstərilir A3 vuraq 4. Bu nə deməkdir? Deməli A3-ün ölçüsü deməli 420-nin belə 297-nin 420-yə olmalıdır. Demək, əgər burada vurursan, 4-ə vurursasa, deməli 4 dəfə ondan deməli uzunluğu böyük olmalıdır. İndi baxırıq bunun ölçüsü, bax ölçüsünə baxırıq burada. Deməli bax buradan götürürük, bax buradan götürülür. Burada 20 millimetr olmalıdır. İndi görək burada miqyası nə qədər götürülür burada. Bax 500-dür burada. Deməli 500 əgər götürülərsə 20 olmalıdır burada. 20 olması 1-in 25-ədir burada. Bax 1-in 25-ədir miqyas. Nəzəri cizgidir bu. Bunu deməli burada səhv yazmışıq. Yazaq burada. Mittelşpanqot. Belə, Mittelşpanqot. Quru yük gəmisinindir. Verilənləri, əsas ölçülər, hesablanmış uzunluq, buna konstruktiv uzunluq deyirlər. 99,2 metrə iləndir. Bax, metrə burada göstərilir, metrlə. Deməli, eni, KVL-ə düşən en, KVL də bilirsiniz də, deməli, konstruktiv vaterliniya. Bax, burada konstruktiv vaterliniya budur. Burada da asatqanı yazırıq suya oturumu. Burada rus dilində işləmişik. Ona görə də KVL T bunu yazırıq belə KVL KVL bunu da yazırıq KVL böyüklə. Deməli burada yazırıq KVL deməli bunu silirik. Konservativliğimdə yazıram da suya oturun. İndi bunu bax burada mən vurdum. Yerini dəyişdi. İndi bunu bax belə T KVL. Ondan biraz o tərəfə çəkə bilərik. Bax belə. Tamam, bunu mən yenə sildim deyəsən bunu. Vururam. Ondan üstəki silməkdir. Bax burada bastırır. Birini eləməliyim mən bunu. Çəkirəm bura. Sonra isə bax bunu belə işarə edirəm. Bax bunu vururam sağ tərəfə uzadıram. Gəlir düşür bura. Bax belə. Deməli bu xətt, bax bu xətt. KVL xəttidir. KVL nədir? Konstruktiv vaterliniya. Yəni su, gəminin tam çəki ilə suya oturumudur. Bax, bax bu hissədir. Bunu bütün tələbələr bilməlidir. Deməli, gəmi tam yüklə, yükü tutaq ki, bax, quru yük gəmisidir də bu. Və bu quru yük gəmisidir. Deməli, bax burada yük deməli bölməsidir bura, yük doldururlar bura. Dolanda ən maksimal yükdə bax bura qədər oturmalıdır. Bundan artıq olmaz. İcazə verilmir oturmağa. Boşaldıranda bura aşağı ola bilər. Bax bura düşə bilər aşağı. Bunu ballasla doldururlar. Amma bundan yuxarı ola bilməz. Artıq ola bilməz. Bura düşən endir. Bax, NKVL, N. 14,7 metrədir. İndi bax, burada götürürük. Burada miqyaslandır. Deməli, bax, bax, buradan bax, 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 buradan bura qədər olandır, bax. Deyir, bax, bu. Bura qədər olan məsafədir. Bax, belə. İndi bura baxırıq, burada nə qədərdir? 15,5 orada, 499. 15,4-dür burada. Biraz balaca 14,7-dir. Balaca orada xəta vermiş. Biraz aralamışıq da. Bax, buradan aralana baxır bu. İndi bura baxırıq ölçünü. Bunu ona görə aralı şey eləmişik ki, orada ölçülər qoyulur. Bax, 800-dür. Görürsünüz. 800 çıxanda 15-dir. Orada elə gəlir 15, 14,7 eləyir. Ya gətirib birləşdirməliyik biz. Baba, bu ortada, bu ortada birləşdirməliyik bunu. Deməli, bax, bu vertikal, deməli, kildi. Bu horizontal kil var burada 14 vuraq 980 burada yazılıb. Bax, görürsünüz, buradan bura birləşməlidir bu. Bax, bura birləşməli, buralar birləşməlidir. Bu da üst-üstə düşməlidir. Görürsünüz, bu yer boş qalır, bunu burada bərkidirlər. Deməli, bu kildir. Bax, bu kil gəlir, düşür, bax, bura. Birləşilməlidir bunun üstündə. Deməli, bunun hündürlüyü, bax, 1000-dir. 1 metrədir. Bax, bu, deməli, 2 qat dibin. Bunlar florlardır. Florun ölçüsü, baba, burada verilməyibdir. Onun ölçüləri də elə vacib deyil. Amma bax, burada verilib, görürsünüz, bu skula, deməli, bortun skula hissəsində, burada, bax, bu əyilən hissəsində, burada 250-dir R. Deməli, 500, yarım metrə diametrindədir, bax, bu deşik. Buna, bu da flordur. Buna skula floru deyirlər. Bax, burada isə dip floru deyirlər. İndi bura baxırıq. Bax, bunu həmişə mən təkrar edirəm. Şpanqot, 82-ci şpanqot, bu da 83-cü şpanqotdur. Karmaya baxanda, deməli, burundan dururuq. Bax, biz durduğumuz yer, deməli, burun hissəsindən karmaya baxırıq. Ya belə yazırlar bunu, burundan karmaya, ya da yazır ki, buruna baxanda. Karmadan arxa tərəfindən durub, deməli, midelin arxa tərəfindən durub, gəminin buruna baxırsınız. Bax, indi görürsünüz, burada şpanqot 82-dir, burada 83-dür. Deməli, buruna gedəndə, baxanda, burada karmaya baxanda, deməli, 82-dən sonra 83 gəlir şpanqot. İndi bunu kəsəndə, bax, belə kəsirik, 4-də 1 kəsik verəndə buna, mən sizə göstərmişəm. Deməli, orada bir dib hissəsinə düşür su keçirən flor, elə dib su keçirən dib, deməli, bir hissəsi su keçirməyən, bax, bu dib hissəsi. Görürsünüz, burada sərtlik elementləridir. Bunlar qaynağın işarəsidir. Bax, burada ölçüdür bu. Bax, belə ölçü göstərilir. Qaynaq isə bax, belə göstərilir, bir tərəfli. Bax, burada nömrələr qoyublar. N2, N2, burada məsəl üçün, bax, burada M1, görürsünüz, bax, bu hissəsində M1 yazılıb. Sonra, indi burada cədvəl qururlar buna. Burada deyirlər buna qaynaq cədvəli. Bax, bu stringerdir. Görürsünüz. Stringerdən, deməli, bu da sərtlik elementidir. Palasa bulbadır. Deməli, adi palasa bulbadır. Qeyri-simmetrik. Simmetrik palasa bulbalar, onlar aydındır ki, bu güzgü qaydasını keçməlidir bu tərəfə, hər iki tərəfə deməli, olur bu formada. Bu, deməli, dəqiq, deməli, 1-in 25-i olan miqyasda verilir. Görürsünüz, burada da ölçülər, radiusun ölçüləri göstərilir. Nə cür göstərilməlidir? Bax, bunu sizə mən göstərirəm burada. Bu gözəl işlənmiş cizgidə. Burada görürsünüz, bax, burada deməli bortdur. Bort gəlir buradan, çıxıntı verir yuxarı. Adətən 100 millimetr olmalıdır orada. İndi burada birin, görək orada 25-ə böləndə, 4-ə böləndə, indi nə qədər eləyirsə bax. Görürsünüz, bax, bu burada 98, 100-dür. 1-in 1-ə eləyibdir bunu. 1-in 1-ə eləyibdir, amma Miqyası qoyub 1-in 25-ə. Çap eləyəndə 1-in 25-ə. 98,8 götürdü. Yəni, deməli, 99, 100 olmalıdır bu. 100 götürülür. Baba, bu palasa bulba 14-lükdür. Bunu hesabatla sizi kurs işinizdə hesabatla bax, oradan tapırsınız. Bunun qalınlığına görə də onun markasıdır. Bax, 14A. İndi orada baxarsınız, ölçüləri bax, bunun 1-ə 1 olmalıdır. Bax, buradan götürürsünüz, deməli, bax, buradan 14 millimetr olmalıdır. Bax, bura. 61 göstərir burada. Görürsünüz, burada kiçikdir də. Deməli, onu vuranda burada 140 olmalıdır. 60, 25-ə vuranda 6-da götürəndə 30, 6-da 2, 12, 140. Təqribi burada verildi, amma bəzi yerlərdə düzdür, dəqiqdir. Baba, burada məsəl üçün. Burada 16-lıqdır. Bax, görürsünüz, işarəni veribdir, 16-lıq götürübdür burada palasa bulba. Bax, burada iti bu. Bax, bunu gətirib orada bərpa eləmək lazım. Kopyanı. Bax, bunu. Bu hissəni işarə edirik. Aparıb qoyuruq ora. Bax, kapravat. Bax, buradan götürürəm, aparıram. Qoyuram, bax, bura. Bax, bura, gördünüz. Deməli, indi baxırıq bunun ölçüsünə. Bu da gəldi, düşdü, artıq bura. Priveska gətirdi bunu. Saldı. Deməli, bax, burada ölçürük burada. Buradan bura qədər olan ölçü. 61. Bu da 61 götürüldü, 16-dır. 160 olmalıdır. Bu ondan kiçik olmalıdır, amma deməli, blok da eləyib gətirib qoymaq olar. Əsas odur ki, bunun en kəsiyi belə bu formada olmalıdır. Götürüb bunu qoyublar burada da. İndi vacib deyil ki, o dəqiq olsun ölçüləri. Amma 16-lıq bilirsən ki, 160 onun hündürlüyüdür. Deməli, baba burada 1000 götürübdür. İndi burada buradan götürüb buradan ölçəndə və burada deməli baxaq görə 1000 görürsünüz, 1001-dir. O biraz ola bilsin qaçdı, bax buradan götürdük. 1000-dir. Bəzi yerlərdə indi o elə vacib deyil. Üstündə ölçünü qoyursunuzsa o bəs eləyər. 580. Bax orada görürsünüz, bax burada bax bu ölçülər bax buradan hardan hara olursa, deməli bu standart vərəqlərə görə, polad vərəqlərə görə götürülür. Qostlarla, məsələn, harda gətirib birləşməlidir, o ölçülərlə, bax burada verirlər ki, bax bu ölçülərlə bunlar qoyulub qaynaq olunmalıdır. Bax burada ölçülərlə qoyulur, bax bunlar. Bax, deməli, palasa bulbalar, sərtlik elementi qoyurlar, bax 600-600, belə gedir 600. Sonra da bəzi yerlərdə bax, görsən, bax burada eni, buradan, bax ümumi eni buradan bura götürülür. Bortdan borta, bax buradan bura qədər olan. Dediyim kimi orada 15,5. Burada götürülür, bax. 14,7-dir. Yəni buradan amma o KVL-ə düşən yerdir. Yəni konstruktiv bateriliya, baba buradan olan yerdir. Bura düz gəlir. Bura düz gəlir. Deməli, sonra bax bu işləmə qayda. İndi baxırıq burada qaynaq cədvəlinə. Bax görürsünüz, QOS-la götürülür standartla. QOS 14771 götürür. 1. Bu şovun, qaynaq şovunun nömrəsidir. 1. Bax, bu 1 budur. Aşağıda bax burada göstərilir. Bax deyə 1. Bax bu qaynaq şovu bax bu burada 1 ilə eləyib. 1 nədir? QOS-dur burada. Katetin göstərir. Katet, bax görürsünüz 10-luq. Deməli 10 katet. Katet bilirsiniz də, uşaqlar indi tələbələr bilir ki, üçbucaqda katet olur. Bax bu katetdir. Bunlar katetdir 2 dənə. Bax bunların ölçüsüdür 10 millimetr, 10 millimetr də belə. Sonra bax bunlar 10-luqdur. Görürsünüz 10 gəlir. Bura 20 gəlir, 4. İndi 4 nömrəli qaynaqda indi baxaq görək 4 hardadır? Burada 3, 2. Burada bax göstərilib N1, N3, N4 yoxdur burada. İndi baxaq görək N4 harda verir? N4-ü Qaynağın katetini verir. Onlar çünki burada şeydə o. N6, bax görürsünüz, M5. Sonra nömrə 3. 5-ə baxarıq. Bax bu 5. M5. Bax burada görürsünüz, burada deməli planşerin bax bu dirəyinə, bu faşportun dik olan hissəsinə, bax bu bura dirəyidir bu. Stoykası deyirlər rus dilində. Deməli burada olan bax bu qaynaqdır. Bax bura olur qaynaq. Onu götürür M5 ilə bax qost 20-likdir. Görürsünüz 20-dir bu. Deməli bura möhkəm, bura qalan olur kateti bax. Söhbət ona gəlir. Bax bu hissəsi görürsünüz, bax burada boş qoyurlar. Buradan deməli korroziya uğrayan yerlərdir. Bu da deməli ondan ötəri də burada dəlik kimi belə qoyurlar. Qoy bunu mən eləyim qara. Ya da göy eləyək bunu. Göy eləyək burada. Bax bu rəngi. Mən görüm o rəngi hardan tapır. Tapır bax buradan. Ya bax bu rəng. Hə, deməli bax bu hissəsi görürsünüz bir dəlik olur. Deməli bax bu palasa bulbanın keçməsi üçün belə yarıq olur burada. Buradan qaynaq olan yerləri bax bura bax bu hissəsinə düşür. Bax bura qaynaq olan hissəsi. Bura dəlik olur beləcə ki keçsin, rahat keçsin. Hər iki tərəfdən də qaynaq olunur. Sonra burada götürülür bax bu bunu. Bunu götürüb 1-in 4-ə o böyüdükdür ki, burada rahat görünsün. Və bu hissələri rahat göstərmək mümkün olsun. Və görürsünüz, gəlir burada birləşir M1 ilə. Deməli, qaynaq olunur burada bura. Bunlar sərtlik elementləri. Deməli, o buradadır. Bax, bax bunun içində. Bax, görürsünüz. Burada da bax, burada götürübdür A 1-in 4-ə böyüdük. İndi mən burada A burada olmalıdır kəsik A. Bax, burada olmalıdır A. Bu balacadır. Buna mən o görə mən bax bunu götürürəm, kopya eləyirəm, burada da silərəm. Kopyalavat. Bunu mən ortanı çıxıram. Bax bu hissədədir. Bax belə. Burada olmalıdır. Mən indi bunu bax bunu miqyası redaktə eləyirəm, çıxardıram oradan. Bax bunu. Ki A bilinsin ki bax buradadır. Bu görünüşü buradır. Bax kəsik verib, A-dan da çıxardıb burada 1-in 4-ə böyüdük. 1-in 4-ə böyüdük. Hə, onu mən apardım ora, kopiravat elədim, amma o getmə, şey eləmədi. Dala qaytarırıq bunu. Hə. Bax burada. Bunu mən kopya elədim. Bax, kopiravat elədim onu. Bu öncəsi bax burada aparır yapışdırır ora. Ona görə də privaskandan çıxmaq lazımdır. Bax belə. Apardı, ora yapışdırdı. Ona görə də mən orada gördüm ki, yoxa çıxıb orada. Bax, qoyduq bura. Bunu mən redaktə eləyirəm. Və bunu da silirəm. Bu A görünüşüdür. Bu qopartma üsulu deyirlər buna. Belə qopardı. Burada deməli bu hissəni, bu dairənin içinə düşən hissəsini bax gətir bura, qoyub bura. İndi baxırıq bura nə düşür? Bax görürsünüz bu qavrığa düşür. Sonra düşür bu palasa bulba. Sonra bu dib hissəsi düşür. Bax bura. Görürsünüz bu da N2, N3, N2 ilə burada nömrə ilə də qaynağın nömrəsidir. 2 ilə qaynaq olub buralardan. Bax görürsünüz bax, bu hissəsi burada belə düşməlidir. Bax belə tam dəqiqə. Burada gücü qaydası ilə onu ortasından tutur. Bax, ortasını tutmaq olur. Ona görə ki mən bunu keçirmişəm. Onun ortası da düşmür. İndi ona görə də kontrol düyməsini basırıq. İki dənə nöqtənin arasını bax burayla buranı. Bax bura. Eləyirik, bunu gətiririk, qoyuruq bax bura. Onu mən belə eləməliyəm, bax belə. Niyyət. İkisi də düşdü. Bax belə. İndi gəlir bura baxırıq. Bax, görürsünüz, bax, ikisi də buradadır. Gəldi, düşdü bura. Deməli, həmin hissəni qopardırıq. Bax, beləncə, bax, belə. Bunu yumru da çəkmək olardı. Mərkəzi tapsaydıq, yumru belə çəkərdik. Bunun kimi çıxardardıq, bax, belə. Bu kəsik verir. Burada göstərir. Böyük, böyük. Siz də göstərməlisiniz. Bax, bu qaydada. 14 millimetrdir, bax, bunun qalınlığı. Bu iki qat dibin, deməli, ayaq altının, bax, o, deməli, örtüyünün qalınlığıdır. Baxaq görək bunun ölçüsü nə qədərdir burada. İndi bax, buradan 1-in 4-ü olmalıdır. 4-ə bölməliyik. Bax, 64-dür. 64. Böyüdük. 1-in 4-ə, indi burada yazır 1-in 4-ə, miqyasda kiçildəndə onu olmalıdır 1-in 4-ə. 14 millimetr isə 4-ə böləndə 3 millimetr olmalıdır burada. Ancaq burada isə, bax, burada görünür ki, bu əksinə 64-dür. Altda deməli 4 5 dəfə eləyəndə 60 eləyir. Təqribən 5 dəfə böyüdülüb bu. Bax, bu ölçü böyüdülür. Ha, bax, 5 dəfə buna böyüdülür. Bura gətirib qoyub. Amma burada 1-in 25-ədir. Deməli, miqyası bunu götürəndə listə, bax, burada. Bunu bax, mən dərslərim var, mən şey eləmişim. Bax, belə eləyəndə, çap eləyəndə, bax, belə. Çap eləyəndə, bax, burada qoysan, buradan 1-in, deməli, 25-ə. 25-ə, bax, 20 var burada. Olmayanı əlavə eləyirsən bura. Tutaq ki, bax, məsələn, 1-in 20-yə. Belə eləyirsən, bax, görsən, bax, bu qədər böyük. Deməli, bu qədər hələ böyütmək lazımdır. Burada görsən, bu balacadır. Çünki niyə görə bu belədir? Çünki bunun formatı kiçikdir. Bu A4 formatındadır. Bax, ona görə bax, belə olur, belə düşür. İndi mən sizə onu deyəcəm ki, bunu nətər gətirib şəkil formasında deməli, Word-də çap eləmək lazımdır. Bax, bax, bu formada düşməlidir o. Bax, belə. Ona görə mən deyirəm ki, bunu gərək götürmək lazımdır A3 formatında. A3 formatında ki, bax, bax, bu böyük olsun, hündür olsun, belə yaxşı görsənsin. İndi bunu saxlanit eləyəndə, onda gərək bax, burada götürəndə, çapa verəndə, bax, belə. İndi mən məsəl üçün bunu qoyuram, bax, 1-in 100-ə. Tutaq ki, bax, indi 1-in 100-ə qoyaq bunu. Bax, görürsünüz, yenə də böyükdür. Deməli, 1-in 100-ə qoyduq. Yenə də böyük olur. Ona görə də bu formatı böyütmək lazımdır. Onu mən göstərmişəm sizə. Nə cür eləmək lazımdır. Ya modeldən götürmək, ya listə eləmək. Listə eləsin yaxşıdır. Çünki burada dəqiq ölçüləri dəqiq, real ölçüyə yaxın eləyir. Bax, belə. İndi mən sizə buranın tərtibatını deyim. Bax, burada yazısı birinci Azərbaycan Dövlət Dəniz Akademiyası Gəmi qayırma və gəmi təmiri kafedrası tire ilə, bax, arada bax, belə tire ilə yazmaq lazımdır. Sonra qruppanın nömrəsi 104 adı, indi burada 104 deyil, sizdə 103 olmalıdır. Bax, burada 103 olmalıdır. O birisi gəmi qayırma rəsm xətində eləmişəm, buradan gətirib qoymuşam tərcümə, yəni ki, Azərbaycan dilində oldu. Deməli, bax, burada 100A, sonra burada bu gəmi qayırma rəsm xətti yazmalısınız burada fənnin adını. Onda burada eləyək bunu. Bu olur gəmi gövdə konstruksiyası. Bax, gəmi gövdə konstruksiyası belə olur. Bunu da silirik. İndi bu axırıncı nədir? Onu da deyim. Axırıncı deməli birinci işdir. Tutaq ki, bax, kurs işidir. Onda burada hərflə də yaza bilərik. O bizim özümüzdən asılıdır. Şərtidir bu. Bax, burada yazırıq kurs işi. Bax, belə kurs işi. Bu da sizin deməli kimin kimə aiddir? Onun deməli jurnalda ya da Emproda olan sıra sayıdır. 0-1, 0-2, 0-3 belə gedir. Sonra 10-cu adam 10 yazır bura, 11 belə içinə davam eləyir. Burada Azərbaycan dilində olmalıdır tərtibat. Və burada Azərbaycan dilində olmalıdır. O da deməli nə cür olur? Bax, indi onu mən deyim sizə. Orada biz həmişə rus dilində eləyirdik. Bu çap formasında burada rus dilində olur. Burada İzmiriniye olmalıdır. Burada yəni ölçüdür. Ölçü, vərəq, sənəd nömrə, imza, tarix. Və belə olmalıdır burada. İşlədi. Tələbə öz familiyasını yazır, soyadını yazır, adını. Yoxladı müəllim, deməli soyadı, adı. Texniki nəzarət yoxdur, bura boş qoyuruq. Təsdiq etdi kafedra müdürü. Burada familiyası, soyadı ya da doğrusu yazılır. Və tarix, imza bu kurs işini qəbul edən tarixdə burada yazılır. Tərtibat belə olmalıdır. Bir dənə vərəqdir, vərəq 1, vərəqlərdə 1. Sonra bax burada gəmi qayırma və gəmi deməli, təmiri kafedrası. Burada bir yazılıq. İşin də adı Miderşpangotdur. Belə gedir. Fənnin adı gəmi gövdə konstruksiyası. Bax belə tərtib edirsiniz. Bu da bunu da gətirirsiniz, qoyursunuz bura. Bax, burada da həmin şeydir. Tərsinə yazılır burada. Sadəcə bax burada mən indi mən bunu redaktə eləyəndə bax belə çönür, belə düşür bura. Sən gətir kod 103A olmalıdır burada. Onu dediyim kimi burada da deməli olmalıdır bax burada. Gəmi gövdə konstruksiyası. Gövdə konstruksiyası. İndi bu yerləşməyəcək ora. 0 deməli 0,1 burada yazdıq. Bunu elə 0,1 eləyək. Bax, bunu da elə orada da eləyək ki, burada həm də yerləşsin ora bax belə. Burada da, bax, burada da yazmışdıq kurs işi. Burada qala da bilər belə. Ancaq elə aydın məsələdir ki, kurs işidir də bu. Onun izahat vərəqində kurs işi yazılır. Deməli, bax, burada onda da bunu da çıxardaq buradan da ki, yerləşsin orada. 0,1, 0,2 belə deməli sıra sayıdır. Tələbənin sıra sayı. Bax belə. Sonra indi burada nə qaldı bir dənə də onu deyim. Burada verilənlər. Bax, hesablanmış uzunluqdur. Ona deyirlər konstruktiv uzunluq 99,2 metrinə. Eni 14,7 metrə. Bortun hündürlüyü 5,9. Nəzəri şpasiya, yəni şpangotlar arasında olan hesablanmış məsafə 600 olmalıdır millimetr. Yəni 0,6 metrə. Registr sinifi bax belə işarə olunur. Bu quru yük gəmisidir. KM L2 və belə bu formada da olmalıdır. Ulduz bax beləncə. Sonra gövdənin materialı polad vərəqdən, gəmi qayırma polad markası, bax gəmi qayırma. Deməli registrin registrov stal deyirlər. Registr poladı. Bax registrov stal, bax belə markası belədir. 32 möhkəmlikli həddidir bu GOST 5521-86. Sonra profillər. Profillər prokat. Bunun texnoloji istehsal deməli formasıdır bunun. Gəmi qayırma poladı, marka da bax budur. RSA, genə Registro Style A32 GOS 5521-86. Bax belə. Belə tərtib olunmalıdır. Sonra burada nə göstərilir? Burada göstərilir bortun hündürlüyü. Bax bu bortun hündürlüyü budur. Bax bura qədərdir. Deməli bax budur. 5000 burada göstərilir bax bura qədər. Bax, göyərtəyə qədər 5,9 metrə. Bax, buradan, deməli, dibdən, bax, burada əsas müstəvidir, bax, bura. Deməli, düz, bax, bura qədər, deməli, göyərtəyə qədər. Göyərtə görürsünüz nə formada gəlir. 2 dərəcəyə yaxın olmalıdır. Oradan da belə də göstər, dərəcəni də göstərə bilərsiniz. Adətən bu, bax, bu buradan bura qədər olan bax, bu məsafəni göstərilir. Nəzəri cizgidə də, bax, burada da, bax, bunu göstərir, görürsünüz. Bax, bu hissədə. Bax, bu hissədə bunu göstərir. Bunu da çıxardıb, bax, burada göstərir, görürsünüz. Deməli, 294 milli. İndi bu bucağına baxıq mailliyinə. Bu sizə aidiyyəti yoxdur bunun. Ancaq bax, buradan, bura qədər olar. Bax, bunun, bu görsənmir, buradan göstərib götürək. Bax, buradan. Bax, bundan bunu. Bax, baxaq. Deməli, 2 dərəcə gördünüz. Burada 294 millimetr verir. Fərqi, bax, burayla, bu hündürlüyünə, bu hündür, bu ara maillikdir. Maillik dərəcəsidir. Bax, indi keçirik modelə. Deməli, bax, burada da 12 kimi gəlir. Bax, belə gəlir maillik. Həmin gəmidir. Bunun, deməli, Mittelspannkotunun konstruktiv elementləridir. Bax, sərtlik elementləridir. Bu stringerdir, bort stringeri. Bax, belə də qalın da eləməlisiniz. Bunun qalınlığına baxaq. Bu usuna vuranda, bax, burada, mən burada götürək. Bax, bunu. Görsün, bax, burada qalın. İndi baxırıq onun qalınlığına görə nə qədər götürür. 0,5 götürməli. Siz götürün 0,5 mən. Deyirəm, bax, bunu. Deməli, 0,5. Bura əsas xəttlər. Burada isə, bax, bu içərisində, bunlar isə adi xəttlərlə edirsiniz. Bax, burada görün. Bax, burada qaynaqlar, qaynaq hardan olur. Bax, belə. Belə sizə mən bunu göstərdim. Bax, burada görürsünüz 600, 600, 600 bölür. Bu qoyulmadır. Deməli, bax, bu qaydada, deməli, ayaq altının altında olur bu sərtlik elementidir. Deməli, iki qat dibin. Bu da sərtlik elementidir. Bu ara kəsmənin sərtlik elementidir, qabırğalarıdır. Bax, bu. Qabırğa da deyə bilərsiniz. Orada, bax, buradan üstündə bu qaynaq olunur belə. Ki, buna möhkəmlik, deformasiyaya qarşı, deməli, möhkəmlik verir. Deməli. Burada ölçülər 600-dür, görürsünüz. İndi bunların istiqamətlərinə baxırıq. Bax, istiqamətlər bir tərəfdə, bir tərəfə verirsiniz. Bax, buranı deyirəm mən, bax, bu hissəni. Bu əyri hissəni. Bax, burada da görürsünüz, bir tərəfə gedir. Aşağıda da bir tərəfə gedir. Bundan eyni istiqamət. İndi bu tərəfə baxırıq, bu əks tərəf olmalıdır. Görürsünüz, burada əks tərəf olur. Bu deməli, o dəlik göstərir, boşluqdur bura. Qaynaq olunur buradan, görürsünüz, buradan göstərilir, qaynaq olunur. Buradan qaynaq olunur, qaynağı göstərir. Bir də buradan, bax, buradan qaynaq olunur. Bura qaynaq olunur. Qaynaq olunan yerlər. Burada nə qaldı bir də? Baxın, skula. Bax, burada görürsünüz, bu qalınlığı verir. Bax, bax, belə qalınlıqları bax, belə vermək lazımdır. Göstərmək lazımdır. Bu ara kəsmənin, uskulanın, bax, bu polad vərəqinin qalınlığıdır. S10-dur. İndi baxırıq bura. Bax, bura baxırıq. Burada da verməlidir kilin qalınlığı. Bax, burada S10. Görürsünüz, bax, bax, burada verir. Gəl, bu buna aiddir o. Bax, bura. Bu vertikal kilə. İndi baxırıq buna, horizontal kilə, bax buna. Görə bu da burada qalınlıq verməlidir, burada göstərməlidir. Bu ondan biraz qalın olur. Bax, bu hissə, görürsünüz, 980. Deməli, onu o da göstərməlidir. Əgər bu, tutaq ki, 10-dursa, bu 14 ola bilər. Qaynağı burada göstərdik, bax, burada qaynaq olan yerlər. S14 qalın olmalıdır ona. Sizdə hesabatda var. Gəmi gövdə konstruksiyasında hesabatlar var. Florlar, bax bunu. Əgər birini çəkirsəsə burada ölçü verilməyib. Götürür, əgər siz götürüb onu çəkirsinizsə, hamısını eyni formada çəkməlisiniz. Bax, bunları eyni formada ölçü verməyə də bilərsiniz. Ancaq burada bu verəsiniz, bax buna. Bu skulada olan, deməli, bax bu florun bu dəliyi, bax, bax bu yarım metrədir burada. 200 radius götürüb 250 mm. Sonra bax bunun mərkəzindən bura qədər də yarım metrədir. Mərkəzdə yerləşir bu. Yəni, burada da göstərmək lazımdır. Bu əsas müstəvidir. Bax bunu mən rus dilində yazmışam. Onu yazmalıyıq burada. Əsas müstəvi. Əsas müstəvi. Belə. İndi o tərəfdə də olmalıdır burada bax. Burada. Burada. Bunu da yazdırıq. Əsas müstəvi. Bu qədər. Mən deyirəm ki, yəqin ki, siz əsas bax bu işarələrdir, bax diametral müstəvidir bura, bax görürsünüz diametral. Bu eyni deyə bilərsiniz, birdən çaşarsınız deyərsiniz ki, məsələn diametral müstəvi birdən olmalıdır axı. Mən deyib bayaqlarım dedim axı, bunu aralamışıq, bax buradan ara vermişik. Ona görə də iki yerdə göstərmişik. Bu şpanqot 82-dir, bu 83-dür. Onun fərqini göstərməkdən ötəri və bu arxada qalır. 80, deməli, karmaya baxanda bu dediyim kimi də bunu mən sizə göstərmişəm də 3D-də. Deməli, 4-də 1 belə bir kəsik verirsiniz. Bu diametral müstəvidən kəsik verib bu tərəfdə, arxa tərəfdə olan deməli, bölməni konstruktiv elementləri göstərmişik. Bax, burada su keçirən, su keçirmir. Bu qədər. Bunu sizə mən dedim, yadınıza salım. Bax, tərtibat qaydaları bu olmalıdır. Burada qaynağı da versəz, indi adətən biz deməli, bunu tələb eləmirik, amma versəz yaxşıdır. Versəz lap yaxşı. Nömrələrlə verirsiniz burada. Burada görürsünüz, bu qarışıqlıq əmələ gəlir burada. Mən bunu 3D-də eləmişəm, sizə göstərmişəm. Bax, bu formada olmalı. Sağ olun. Yeni video dərslərimizdə sizinlə görüşmək ümidi ilə salamat qalın.